Sən mənim ən əziz sirrim, istəyim, sən mənim ən acı həqiqətimsən. İtmiş gəncliyimdən soraq gətirən, sən mənim sonuncu məhəbbətimsən. Yaş o yaş deyil ki, yolunu kəsim, yaş o yaş deyil ki, açım qəlbimi. Təzədən başlayım, danışım, küsüm 17 yaşında cavanlar kimi. Yaş o yaş deyil ki, səni izləyim, özümü odlara toxuyum yenə. Durub saatlarla vədə gözləyim, görənlər bilənlər nə deyər mənə? Səni hər görəndə çaşıram düzü, hamı mənə baxıb gülür elə bil. Dilimi dişləyib demirəm sözü, yaş o yaş deyil ki, heyif ki deyil. Yaş o yaş deyil ki, heyif ki deyil.